Sentyabrın 12-sindən 13-ünə keçən gecə Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən dövlət sərhəddimizin müxtəlif istiqamətlərində atəşkəsin növbəti dəfə kobudcasına pozulması düşmənin avantürist planlarının bir hissəsi idi. Belə ki, hadisələrin ardıcıllığı Ermənistanın siyasi hərbi rəhbərliyinin açıq şəkildə təxribatların baş verməsində maraqlı olduğunu göstərirdi. Ermənistan hakimiyyəti açıq şəkildə Azərbaycan, Ermənistan və Rusiya liderlərinin 10 noyabr 2020-ci il, 11 yanvar və 26 noyabr 2021-ci il tarixli bəyanatların müddəalarını, həmçinin Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in təşəbbüsü ilə Belçikanın paytaxtı Brüsseldə keçirilmiş görüşlər zamanı əldə edilmiş razılaşmalara əhəmiyyət vermədiklərini nümayiş etdirirdilər. Məqsəd məlum idi. Azərbaycan sərhədləri yaxınlığında gərginlik mühitini saxlamaq, işğaldan azad edilmiş sərhəd yanı rayonlarımızda həyata keçirilən geniş miqyaslı mülki infrastruktur layihələrinin icrasına hər vasitə ilə mane olmaq. Halbuki 10 noyabr bəyanatının müddəalarına görə Ermənistan ordusunun birləşmələri Azərbaycan ərazilərindən dərhal çıxarılmalı idi. Sentyabrın 12-sindən 13-ünə keçən gecə ermənilərin növbəti avanturasının nəticələri bir daha göstərdi ki, regionda formalaşmış yeni reallığın dəyişdirilməsi istiqamətində atılan istənilən addım Ermənistanın özü üçün yeni faciələrə səbəb olacaq. Məlum olduğu kimi, Müzəffər Azərbaycan ordusu cəmi 7 saat davam edən unikal qətiyyətli cavab əməliyyatını gerçəkləşdirməklə Ermənistanın uzun müddətdir qurduğu planları alt üst etdi. Qısa vaxt ərzində düşmənin dövlət sərhəddimizin Laçın, Kəlbəcər və Zəngilan istiqamətində qurduğu və Azərbaycanın təhlükəsizliyinə təhdid yaradan bütün hərbi təyinatlı obyektləri darmadağın edildi. Düşmən anlamalıdır ki, bugün Azərbaycanın təkcə Cənubi Qafqazda deyil, bütün dünyada öz qüdrəti ilə seçilən güclü ordusu, layiqli dost və tərəfdaşları var. Bugün həm də 2020-ci il Tovuz hadisələri baş verən vaxtdan fərqli olaraq ərazi bütövlüyümüzü təmin etmişik. İşğal altındakı sərhəd rayonlarımızda indi qəhrəman əsgərlərimiz vətənin keşiyində dayanıblar və düşmənin istənilən təxribatlarına layiqli cavab vermək iqtidarındadırlar. Təəssüf ki, Ermənistanın son təxribatı nəticəsində həyata keçirilən qətiyyətli cavab əməliyyatı itkisiz ötüşmədi. Vətən sevgisini öz canından artıq bilən onlarla qəhrəman əsgər və zabitimiz doğma torpağımızın müdafiəsi zamanı müqəddəs şəhidlik zirvəsinə ucaldılar. Canlarını doğma Azərbaycan uğrunda qurban verən şəhidlərimiz həm düşmənə, həm də bütün dünyaya nümayiş etdirdilər ki, bu böyük xalqın general Polad Həşimov kimi qəhrəmanları hər zaman olub, bugün də var və sabah da olacaq. Torpağımıza göz dikənləri, yurdumuza kəm gözlə baxanları da hər zaman və hər yerdə tək ki vətən sağ olsun deyən vətən oğulları qarşılayacaq. Onların qətiyyətli cavabını vermək üçün.